işlənməsi qədim şərq ölkələrində də burada elə ciddi bir problem görmürəm. Əvvəllər eneolit dövründə bizim evləri yalnız yumru, dairəvi şəklində verirdilərsə, artıq bu dövrdə evləri yumru ilə yanaşı, belə desək, düzbucaqlı formada da verirdilər. Bu Ceyhun məsələnin müəllim, bir dəqiqə bir olar qismi. bir dənə sual verim, üzr Buyurun, istəyirəm. buyurun. Bu siz mezolit dövründə dediniz ibtidai metal işləmə. Hansı ki biz metal işləməni əvvəlki kitablarda erkən tunç kimi bilirdik də, sadəcə metal işləmə sənəti yarandığını erkən tunç Bəli, bəli, salırdılar. bəli, bəli, bəli. İndi isə bu mezolit dövründə bunun qarşısına ibtidai sözü əlavə olunub. Tunç dövründə yenə Eneolit metal dövründə. işləmə qalırmı? Eneolit dövründə Eneolit ibtidai dövrü şəxsən. eneolitdə, bəli. Eneolit dövründə ibtidaini əlavə eləyirlər. Sadəcə Tunçda tunç davam eləyirmi? dövründə metal işləmənin bəli, inkişafını götürürlər. Tamam, oldu. Aha. Tamam. Oxşarlıq Sonra götürülə bilər Ceyhun müəllim, bəli, oxşarlıq. bəli, metal işləmənin mövzu olması. Onsuz da metal işləmə başlayacaq, bunu riyazi dilindən desək, eneolit dövründən. Bu Bəli. davam edəcək müsbət sonsuza qədər. Bu gün də metaldan istifadə olunur. Bax, bu məsələlərdə ehtiyatlı olun. Başqa burada diqqət çəkən məqamlardan biri nədir? Diqqət çəkən məqamlardan biri Cəlilabad rayonuna bağlıdır. Hamımız bilirik ki, eneolit dövründə əvvəlki köhnə kitablarda Əliköməkdəpə adlı bir yer var idi. Biz bunu yaxşı bilirik. Əliköməkdəpə bizim yadımızda nə ilə qalmışdı? Ən köhnə kitablardan söhbət Atın əhəlləşdirilməsi. Bəli, atın əhəlləşdirməsindən. İndi nə yazır? Deyir ki, Cəlilabad rayonunun Əliköməkdəpə yaşayış məskənində evlərə rast gəlinir. Yəni tikinti evlərinə rast gəlinir eneolit dövründə. İstər dairəvi, istər düzbucaqlı formada. Yəni yenidən o Əliköməkdəpəni qaytarıblar, amma at sümüyündən söhbət belə getmir. Sonra mis daş dövründə təbii ki, toxuculuq falan inkişaf eləyir. Aydın məsələdir, neolit dövründə yaranan bir şey sonradan inkişaf eləyəcək. Sonra başqa dediyim kimi eneolit dövründə kürələri ən əsas meydana gətirdik. Ən mühüm yenilərdən biri budur. Eneolit dövründə başqa elə bir şey yoxdur. Qadın, yəni ana xaqanlığı artıq son dövrlərini yaşayır. Aydın məsələdir, burada yazmışam. Ana xaqanlığı, eneolit dövrü onun üçün son dövrdür. Qəbir formalarında eneolit dövründə biz ancaq, belə deyim, qırmızı boya çəkirdik oxura. Bir dənə yüngülvari əlavə gəlib ki, açıq qəhvəyi rəngli təbii boya da səpirdilər. Ümumiyyətlə, oxura sözü çıxarılıbdır. Eneolit dövründə gələn başqa nüanslardan biri də nədir? Əgər biz yalnız və yalnız əvvəl tunç dövründə Ön Asiya ilə əlaqələrimiz var idisə, mədəniyyət əlaqələri. Elə yadınızdadırsa, son tunç, erkən dəmir dövründə deyirdik ki, bizim Asiya ilə əlaqələrimiz olub. Şilli-gilli qablar, bəli, möhürlər, üzüklər, Xocalıda adlayanla tapılmış muncuq. Amma artıq bizim Ön Asiyanın qədim mədəniyyət mərkəzlərindən əlaqəmizi mis daş dövrünə gətirirlər. Eneolit dövrünə gətirirlər. Bax, bu da eneolit dövrünün xüsusiyyətlərindən biridir.